Salam, hər vaxtınız xeyir olsun. Efirdə xəbərimiz var. Studiyada Murad İbrahimoğludur. Qəbələdən Bakı istiqamətində hərəkətdə olan avtobus qəzaya uğrayıb. Hadisə gecə saatlarında Bakı-Şamaxı-Yevlax avtomobil yolunun Şamaxıdan keçən hissəsində qeydə alınıb. İlkin ehtimala görə sürücü Pərviz Quliyev idarə etməni itirib və avtobus yolun kənarındakı dəmir məhəccərə çırpılıb. Nəticədə avtobusun şüşələri qırılıb, bir neçə sərnişin yolun kənarına düşüb. Avtobusda sərnişin qismində olan Bakı şəhəri 279 nömrəli məktəbin şagirdləri, onların sinif rəhbəri və valideynləri arasında xəsarət alanlar olub. Onların bir qismi Şamaxı rayon mərkəzi xəstəxanasına, bir qismi isə Qobustan rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Faktla bağlı araşdırma aparılır. Xəstələri müayinə, hər tərəfini müayinə elədik, yardımlar elədik, yarasını onların ilk cərrahi işləndi, sonra müəyyən xəstələri şok vəziyyətindən çıxardandan sonra Bakı şəhərinə transportirovka oldu. Mənim xəstələr də hal-hazırda müalicə alırlar. Davam edirik. Bir neçə ildir ki, Cənub bölgəsində kənd turizminə maraq artıb. Artıq regionun bir sıra kəndlərində bu sahə üzrə müəyyən layihələrin həyata keçirilməsinə start verilib. Əməkdaşlarımız turistlərin kəndlərə niyə üst tutması ilə maraqlanıb? İzləyək. Lənkəran şəhərində turistlərin ən çox üst tutduğu yerlər Xambulan və Rıvı kəndlərdir. Yayın ilk ayları olduğundan yalnız şənbə və bazar günləri buralarda sıxlıq daha çox hiss olunur. Turistlərin çoxu da kənd evlərini seçir. Apardığımız müşahidələrə əsasən deyə bilərik ki, ziyarətçiləri buralara həmçinin təbiət qoynundakı evlərdə əsl kənd həyatı yaşayaraq həm əylənmək, həm də istirahət etmək cəlb edir. Şəhərdən gəliblərsə əgər oteldə daha qalmaq istəməzlər. Yəni, belə bir şəraitdə də onlara maraqdır. Özləri üçün gəzirlər, oynayırlar, futbol oynaya bilirlər, voleybol oynaya bilirlər, hər bir şəkildə istirahatını eləyə bilirlər. Həyətimizdə bizdə lim ağacları var, mandrin ağacları var, mövsümlə əlaqədar olaraq hər bir meyvələrindən özləri dərə bilərlər. Əsas məsələ, kəndlərdə turistlər üçün təklif olunan qiymətlər də otellərə nisbətən bir neçə dəfə ucuzdur. Evlərin bir günlük kirayəsi 40 manatdan başlayır. Hətta ziyarətçilərin qalacaqları günlərin sayı artarsa, qiymətlərdə endirimlər də mümkündür. Eyni zamanda kənd evlərində qalan turistlər qidalanmaq üçün də elə yerli kənd məhsullarından istifadə edirlər. Mənim məsəl üçün maraqda məsəl üçün arıçıyam. Onlar mənim üçün gəlirlər. Arının yeşiyi asfaltdan keçən kimi, görən kimi, mənim bu həyat kimindir. Onlar üçün maraqlıdır. Yəni, mən də təmiz bal saxlayıram. Onlara təmiz bal verirəm, mənim klientlərimdir. Həmişə gəlirlər, evdə də qalırlar kirəyə. Bal da istəyirlər, bal da çıxardıram, verirəm. Onların gözü qabanda da ramkanı kəsə bilirəm. Bakıdan gəlmişik, istirahətə gəlmişik. Gözəl yerlərdir, Belanciyə birinci dəhədir, düzdür mən bura gəlirəm. Çox gözəl yerlərdir, istirahət eləməli yerlərdir. Buranın tamamilə başqa bir farqı var. Təmiz havası, istirahət eləmək. Çox gözəl. Mütəxəssislər bölgəyə kütləvi turist axınının adətən hər ilin iyunun 3-cü 10 günlüyündən başlandığını bildirirlər. Turistlərin artıq axını az da olsa müşahidə olunmağa başlayır. Amma yaxın vaxtlarda artıq dərslərin bitməsi, tətillərin başlanması, eyni zamanda yay aylarında məzuniyyətlərin daha çox olması, yəni bu imkan verəcək ki, regionumuza gələn turistlərin sayı da artsın. Qeyd edək ki, Lənkəranda agroturizmin daha da inkişaf etdirilməsi üçün Avropa İttifaqının maliyyə dəstəyi ilə layihə həyata keçirilir. Avrasiya Əməkdaşlıq Fondu və Konstitusiya Araşdırmalar Fondunun təşkilatçılığı ilə birgə reallaşan layihə çərçivəsində kənd yerlərində kiçik və orta təsərrüfatlarla məşğul olan kəndlilərin xarici ölkələrə səfərləri də təşkil olunur. Rəhman Məlikov, ITV Xəbər, Lənkəran. Və sonda, iyunun 14-ü səhər saat 10-dan etibarən hərəkətin məhdudlaşdırıldığı bütün yollar daha doğrusu tam olaraq açılacaq. Bakı şəhər halqasından verilən məlumata görə 10-12 iyun tarixlərində baş tutan 2022 Formula 1 Azərbaycan Qran Prisi ərəfəsində 6 iyun tarixindən bağlanan prospekt və küçələr çərşənbə günü səhər saatlarında tamamilə sürücülərin istifadəsinə veriləcək. Bundan başqa iyunun 14-dən 20-sinə kimi yollarda təhlükəsizlik məqsədi ilə quraşdırılan beton bloklar da götürüləcək. Piyadalar üçün quraşdırılmış müvəqqəti körpülər isə iyunun 22-sinə qədər aradan qaldırılacaq.
Belə, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murad. Aydın, bu saata hansı əsas xəbərlər var? Murad, saatın tamamında biləcəksiniz ki, Müdafiə Nazirliyi Azərbaycan ordusunda snayperlərin təlimi ilə bağlı video görüntüləri yayıb. Bundan başqa, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan Rusiyalı və Ukraynalı həmkarları ilə taxıl dəhlizini müzakirə edəcəklər. Bundan başqa Ankarada əlverişli hava şəraiti həyatı iflic edib, hətta məktəblər tətilə gediblər. Həmçinin Venezuela sakinləri artıq cəngəlliklər keçərək Amerika Birləşmiş Ştatları sərhədinə qədər gəliblər. Onların arzusu bu ölkədə yaşamaqdır. Bu nəyə görə baş verib, saatın tamamında biləcəksiniz. Uğurlar söz sizdədir. Təşəkkür edirəm.